İşğaldan azad olunmuş ərazilərdə fəaliyyət göstərmək istəyən sahibkarlara ayrılacaq kreditin həcmi açıqlanıb. Sahibkarlar üçün nəzərdə tutulan 500 milyon manatlıq kredit portfelinin 450 milyon manatı dövlət zəmanəti hesabına təmin ediləcək. Bundan başqa Qarabağ bölgəsində fəaliyyət göstərmək üçün təqdim edilən layihələr və onların istiqamətləri də məlumdur. İşğaldan azad olunmuş ərazilərdə sahibkarlıq subyektləri üçün yeni kredit mexanizmləri tətbiq ediləcək. Qarabağda fəaliyyət göstərəcək iş adamlarına 500 milyon manat dəyərində kredit portfeli formalaşıb. Portfelin 450 milyon manata qədər hissəsi dövlət zəmanəti ilə təmin ediləcək. Sahibkarlığın İnkişafı Fondunun İdarə Heyətinin sədri Osman Xallıyev bildirdi ki, bu vəsait üzrə maksimum hesablanmış subsidiya məbləği isə 150 milyon manata dək olacaq. Faizlər üzrə subsidiyaların ödənişi 3 il müddətinə dək, yəni maksimum 3 il müddətini əhatə edəcəkdir. Burada bu ümumi proqramın çərçivəsidir və daha konkret kreditlər üzrə biz danışsaq, hər bir sahibkarlıq subyekti üzrə kreditin maksimum məbləği 5 milyon manata dək olacaq və həmin kreditin 90% dək hissəsi zəmanətlə təmin oluna bilər və kreditin maksimum müddəti 7 ilədək ola bilər və faiz olaraq Komersiya Bankının təqdim etdiyi faiz maksimum 15% ədək nəzərdə tutulur. Osman Xallıyev 2022-ci ildə işğaldan azad olunmuş ərazilərdə fəaliyyət göstərmək üçün təqdim edilən layihələrdən də danışdı. 2022-ci ildə 3 layihə işğaldan azad olunmuş ərazilərdə fəaliyyət göstərmək məqsədi ilə 3 layihə üzrə bizə Komersiya banklarından müraciət daxil olmuşdu və biz bu müraciətləri müsbət dəyərləndirmişik və aidiyyatı üzrə güzəşli kreditləri təmin etmişik. Burada həm kənd təsərrüfatı, həm belə deyək, yeyinti sənayesi, eyni zamanda sənayenin istehsalı istiqamətində 3 layihədir, hər biri müxtəlif istiqamətlər üzrə. Ümumilikdə 2022-ci ildə sahibkarlara 140 milyon manat kredit verilməsi nəzərdə tutulsa da, ayrılan kreditlərin məbləği 145,9 milyon manat olub. Bununla da proqnoz 104% icra olunub. Verilmiş kreditlərin böyük hissəsi 60%-ə yaxını kənd təsərrüfatını əhatə edib. Paralel olaraq 23,9% sənaye məhsullarının istehsalı və emalı, 6,5% turizm, 9,9% isə digər sahələrin inkişafına yönəldilib. Güzəşli kreditlərin 70,6% regionların payına düşüb.